Ermənistanın sərhəd ərazilərində təxribata hazırlıq gördüyü haqda iddialar yayılıb. Bu haqda olan görüntülər ötən gün erməni Telegram kanallarında paylaşılıb. Videoda erməni hərbiçilərdən ibarət yük maşınlarının sərhədə istiqamət aldığı bildirilir. Qeyd edək ki, bundan öncə Azərbaycan Müdafiə Nazirliyi Ermənistanın sərhəddə artilleriya və canlı qüvvə yığdığını açıqlamış, Ermənistan Müdafiə Nazirliyi isə bu faktı təsdiq edərək cavab tədbiri olduğunu bildirmişdi. Daha sonra isə sosial şəbəkələrdə muzlu hərbiçilərin və işlənmiş avtomobil şinlərinin sərhədə daşındığını əks etdirən görüntülər də yayılmışdı.